yoldaşım sakit durdu qoyun kimi. Yəni yoldaşımda bir kişi qeyrəti yoxdur. Yoldaşımın yerinə yoldaşımın bacısının əri məni küçüyə atdı, dedi mamamın evinə gətirdi. Atdı ki mən şeydi. Mən boşuyuram. Mən boşuyuram. Yoldaşım mənə sahib çıxmadı. Bu həmin bu yoldaşımın şeydi. Kürəkəni də neyniyibdi? Dövlətin verdiyi bunlar da qaçqındır. Dövlətin verdiyi evi vaxtında satıbdı qanunsuz yerə. Gedibdi qobudan 3 mərtəbəli villa tikdiribdi. İndi budur. Bizə düşən paya göz tikibdi. Bizə düşən payı indi ələ keçirmək istəyir. Bununla belə qaynanam da mənim uşaqlarıma düşən çörək puluna göz tikibdi. Onları vermir. Neçə ildir mən evliyəm, 4 ildir evliyəm, uşaqlarıma çörək pulu düşür. Mənim uşaqlarımın çörək pulusunu verməyibdi. Bir dəfə əlimə verməyibdi. Neçə uşaqlar? 2 uşağım var. 4 ildir evliyəm. Küçədə, paliyəzdə yatır. Bax, çörək də əlində küçədə yatır. Onun qaynənəsi nə utanmır, qaynənəsi nətər millətin üzünə çıxacaq. Bunun əri nətər millətin üzünə çıxacaq. 5 ildir demək qılıqlıya evə görə saxlayırdılar. Büyün evi verdilər. 2 saat içində yaşamadan döydülər. Qızının əri, ondan sonra qızı, qaynənəsi, əri. Döydülər, küçəyə atdılar ki, ged anan sənə ev versin. Mən niyə verməliyəm onun yetimlərinə evi? Xahiş eləyirəm, deyir ki, 10 min manat vermişəm qaçqın qoma, mən pulunla almışam. Xahiş eləyirəm, aidiyyət orqanlar gəlsinlər, bu qaçqın qoma araşdırsınlar, görək pulunla mı satır bu uşağın haqqını. Geçsinlər, onları da çıxarsın, töksün, elə deyir, deyir pulunla almışıq, heç bir şey eləyə bilməzsən. Burada da bunun adını familiyaya, Quliyev Nərciz dəyəndə, Quliyeva Nərciz dəyəndə duruxdular. Bizə dedilər ki, bas bayra, biz baxmırıq, biz neynəməliyik, neynəməliyik bacı, gəlsinlər o evi möhürləsinlər. Qaynənəsini də çıxartsınlar, ərini də çıxartsınlar, nə onlara olsun ev, nə də biz olsun. Ləybi, əybi yox, mən yetimlərimi saxlayaram, mən uşaqlarımı saxlayaram. Qaynanamla, biz sanatoriyada qaynanam hər gün mənə əzab verirdi, gün verib işıq vermirdi, hər gün dava qırğını yaşadırdı evdə. Sanatoriyada onun əlindən bezdim, padval kimi yerə düşdüm ki, tək ev, ayrı ev verilsin, ayrı evdə qalım. Bunlar da səndimi altdan-altdan oyun oynayırdılar qaynanamla, yoldaşım bir də onun xalası oğlu. Yoldaşı oyun oynayırdılar, ayrı ev verildi, sabahsı gün dedilər ki, daha önce ev almaq üçün eləyirdi, bizə lazım deyilsən. Ha. Padiyəzdə yatırdı, çörək əlində padiyəzdə yatırdı. Mən 5... Elə deyirlər, bilmirəm, elə deyir, özü elə deyir, başına dönüm. Ay başına dönüm, mənim qızım 2 gündür küçədə qalıbdır, 2 gündür. Ev alınandan sonra qaynənəsidir, baldızıdır, baldızının əridir, qolundan tutdu küçəyə atıldı. Bu da çörək qloku. Nəyə görə mən 2 uşaqla mənim qızımı qoltuğuma çəkməliyəm? Canları çıxsın, bu uşağa görə verilib bu ev. Canları çıxsın, gəlsinlər. Demirlər 10 min manat vermişəm, bu qaçqın kom ortaya çıxsın, desin ki, mən hava pulundan satmışam, indi çıxarsın bayra, nə onlar olsun ev, nə də bunlar olsun, mən evdə vası döyməyə gəlməmişəm. Rans qaynənəsi bu uşaqların haqqını alıbdır, gəlsin onları da çıxarsın, hamı da eşdir, mən evdə vası döyməyə gəlməmişəm, mən qızımı qoltuğuma çəkərəm, verim özü danışsın. Mən indi istəyirəm ki, bizə görə, uşaqlara görə düşüb o ev, mən indi istəyirəm ki, əgər Bizə düşmürsə onlara da düşməsin. Uşaqların səbəbinə onlar 3 otaqlı ev aldılar. İndi istəyirəm ki, dövlət o evi alsın, əsl ehtiyacı olanlara versin. Onlar öz mənfəyi üçün, dövlətin verdiyi evi su istifadə eləyiblər, öz mənfəyləri üçün. Mən də istəyirəm ki, əsl ehtiyacı olanlara alsınlar, əsl ehtiyacı olanlara versinlər. Mənə də vermirlər, verməsin. Amma onlara da verməsinlər. Onlar mənim hüquqlarımı pozublar, mənim uşaqlarımı hüquqlarını pozublar, istifadə edirlər, tapdalayıblar hüquqlarımızı. Dövlətin bizə sahib çıxmağını istəyirəm. Dövlətin məmurları bizi təhqir elədi, Ona görə də mən prezidentin özündən bizi kömək eləməyini istəyirəm. Nizami rayonda. Nizami rayonda mənim evim var idi. Mənim evimi əlimdən alıblar. Rəhimova Dilşad Alı qızı Laçın rayonundan. Mənim evimi əlimdən alıblar. Qalmışam indi çöllərdə. Özüm əməliyyat olmuşam. İndi mən qalmışam qohumların evində.
Bir gün o evdə, bir gün bu evdə mən 6 nəfər qalmışam çöllərdə. Sizdən xahiş edirəm, bunu Mehriban xanıma verin ki, Mehriban xanım biz qalmışıq çöllərdə. Nə olar? Biz də bir insanıq, biz də bir qaçqınıq, biz də bir köçkünük. Mən qalmışam pis vəziyyətdə, məni idarələrə yollayırlar. Gedə bilmirəm, xəstə adamam. Dünən də gəldim buraya, burada da pis vəziyyətə qaldım, skoru da gəldi. Mən bu vəziyyətdə mən qalmışam çöllərdə. Nə olar? Sizdən xahiş edirəm. Qaçqın.com. Sizin evinizdə? Hə, Nizami rayonunda Qaçqın.com yarımçıq bina. Orada əlimizdən alıblar. Etibar müəllim Etibar müəllim evi satıbdı. Evi satıbdı, mənə də qoyub çöllərdə. Mən əməliyyata getmişəm, maşın məni vurubdu, əməliyyata getmişəm. Mən deyir 6 ay evində olmayanı evinə çıxardırıq. Getmişəm ki, veşimi töküblər çölə. Mən qalmışam indi, veşim qalıb Xətayda bölmənin qabağında. Pis vəziyyətdəyəm mən. Bunu nə olar, bunu bir... Dad eləyin, aydınlaşdın üstünlər. Nədir, mənə görə nə yaşayırdı? İçəyin doğru. 95-dən. Hə. Yerləşdirməyiblər? Yox, yox, yox. Mən heç ədə yerləşdirməyiblər. O deyir, gedirəm Qaçqın.com-a. Qaçqın.com deyir, gedir. Yəni, hansı əsasdan sizi çıxardıblar, onu bilmək istəyirəm. Qızım, mən evdə olmamışam. Evdə olmayanı? Olmayanı, hə. Hə, deyir, evdə olmayanı qapını qırırıq, verdik kiməsə. Mən qalmışam. Bilmirəm, qızım, valla bilmirəm. Deyirəm ki, bax, budur da, məni niyə çıxardırsa? Deyir, evdə olmayanı qapısını qırırıq. Deyirəm, yaxşı, bu qapı bağlıdır da, mən də qırım, girim. Mən pis vəziyyətdəyəm, nə olar, sizdən xahiş edirəm. Mən Əliyeva Nəcibə Tağı qızı, Qubatlı rayonundan. Məcburi köçkün. Mən fevralın 14-dən mən bura ərizə vermişəm Qaçqın.com-a. Şəhid ailəsi kimi mənə ev verilmək. İndi mən hələ də gözləyirəm, mən heç bir yerə də şikayət eləməmişəm. Amma mən istəyirəm ki, mən uşaqlarıma ev verilməsinə mənə köməkli eləyəsiniz. Ağır vəziyyətdə oğlum kirada qalır. Neçə idi bu vəziyyətdəsiniz? Mən hökumətin, cəmatın evində qalıram. Mən xahiş eləyirəm ki, mən 25 ildir 93-dən bura mənim yoldaşım şəhid olub, mən hələ də ev gözləyirəm, mənə ev yoxdur, məskunlaşmışam birinin evində. Mən istəyirəm ki, mənə ev versinlər, uşaqlarım kvantrat qalır, böyük oğlum. Mənə ev verməsinə köməkli edəsiniz. Qaçqın.com-a müraciət edirsiniz? İndi ərzə fevralının 4-dən də verilmişəm, hələ cavab yoxdur. Bugün də gətirib vermişəm. Hələ də mən istəyirəm ki, nazirin öz qəbuluna düşməyə mənə hələ deyirlər gözlə. Ev verilib, evlə təmir olmuşam. Əvvəl Baxşəliyev sahibə, elə bir ki, təzə Qaçqınla şəhərci stansiya Sumqayıtda verilib. Çox da gözəl şəraitim var. Buna görə dövlətimə təşəkkür edirəm. Amma qaldı ki, mənim iki dənə uşağım, 2009-un, 2004-ün uşağı çörək pulu verilmir. Ki, anası yeridir. Sizdən bir dənə xahişim var. Mən prezidentimizə də, Mehriban xanıma da xahiş edirəm, onu sual vermək istəyirəm. Mənim oğlumu Zəngilan rayonkomatı əsgər aparırsa, niyə görə də ki, mənim uşağıma çörək pulunu vermir? Sizə xahiş edirəm, mənə köməkli eləsin, mənim uşaqlarının çörək pulusu bərpa olunsun. Siz atası qaçqın deyil? Bəli, atası qaçqındır, mən qaçqın deyiləm, yeriyəm. 2009 qızımdır, 2005 oğlumdur, 14 oğlumun yaşıdır, apreldə 14 yaşı olacaq, qızımın da 10 yaşı olacaq, aprelin 21-dir. Köhnə qanunlar dəyişiklik olubdur, amma dəyişiklikdən öncəsi uşaqlar dəyişiklik? Bəli, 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 köhnə qanun 2011-dən qərar verilib, amma mənim uşaqları, bizim uşaqları 2009-2005-in uşağıdır, yəni düşür. Mən nə bilim, hər yerə müraciət eləmişdim, çox sağ olsun Rövşən müəllimin gəlmişəm qəbuluna, yəqin ki, bir nəticə görəcək, amma görməsə də mənimlə xahiş eləyirəm. Heç kəsə şikayətim yoxdur, amma istəyərdim ki, mənə kömək eləsin, dövlətimiz qərar versin. Qapıya dəyib, buyurun, bağışlayın. Yəni, bir dənə xahişim dövlətimdən odur ki, mənim uşağım Zəngilan propiskasında gedirsə, Zəngilan oğludursa, Zəngilanın balasıdırsa, mənim uşağımın çörəpulu bərpa eləsinlər. Yox, intina eləyirlərsə, mən uşaqlarımı bacarsa, götürə çıxardım öz sotuma.